Salam, hər vaxtınız xeyirli olsun. Yeni bir mənzil seçib təqdim edirəm. Xırdalanın mərkəzində yerləşir, icra hakimiyyətinə yaxın, 28 may sürət qatarına yaxın. Gördüyünüz bu binada yerləşir, yeni təmirdən çıxıb və təmirdən sonra yaşayış olunur. Xırdalanın tam mərkəzində Heydər Əliyev prospektin kənarında yer. Daxil oluruq mənzilə. Mənzil yeni təmirdən çıxıb, yaşayış olmayıb, giriş qapısıdır. Sol tərəfdə sanitar qovşaqdır. Tam yaşayışlı binada qaz, su, işıq fasiləsizdir. İşlək lifti var. Bura mənzilin mətbəxidir. Həm mətbəxin, dəhlizin və sanitar qovşağın döşəməsi istipolla təchiz olunub. Mənzilin yataq otağıdır. Yataq otağının qarşısında açıq balkon yerləşir. Birbaşa baxışı da prospektədir. Xırdalan tam mərkəzində yerləşir. İcra hakimiyyətinə yaxın, 28 maya işləyən sürət qatarına yaxın. Tam yaşayışlı binadır. Kubcalı mənzildir. Ümumi sahəsi 56 kvadrat metrdir. Bir otaqdan iki otağa düzəldilib, mənzilin qonaq otağıdır. 5 mərtəbəli yeni tikilmiş binanın 4-cü mərtəbəsində yerləşir. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə.